Kanal 13 internet televiziyasının WhatsApp ünvanına növbəti vətəndaş şikayəti daxil olub. Məsələ ilə bağlı qarşı tərəfin də mövqeyini işıqlandırmağa hazırıq. Salam, hər vaxtınız xeyir olsun. Mən Səfərov Əbusov, Qadıoğlu, 1-ci dərəcəli hərbi əlilam. Hörmətli Prezidentimiz İlham Əliyev Heydər oğluna müraciət edirəm. Xahiş edirəm, bu müğənnilərə verilən fəxri adları saxlamaq, Milli Məclisin 124 deputatlarının hamısını bir günlüyünə döyüş bölgəsinə göndərmək, əgər dözə bilsələr, ondan sonra onların maaşlarını 10 qatına qaldırsınlar. Dövlətimin, millətimin təhlükəsizliyini müdafiə edən ordudur. Ona görə də hərbçilərin maaşını qaldırmaq lazımdır. Deputatların maaşını qaldırmağa ehtiyac yoxdur. Tanıdığım Xadır Rəcəblinin Lənkəranda 5-6 korpusdan ibarət sanatoriyası var. Keçmiş vaxtı, SSRİ vaxtlarında hərbicinin paltanı ilə, mənzili ilə, maaşı ilə təmin olunurdu. Olunurdular. Müraciətimin sonunda hörmətli prezidentimizdən xahiş edirəm. Hərbicilərin maaşlarını qaldırasınız. Bəri başdan bütün hərbicilərin adından minnətlarımı bildirirəm hörmətli prezidentimizə. Telefon nömrəm 050-644-54-26-dır. Sağ olun.